Azərbaycan ordusunun endirdiyi artirel ilə zərbələrin nəticəsində Ermənistan silahlı qüvələrinin 1-ci motor atıcı alayının müdafiə sahəsində düşmən bölmələrinin şəxsi heyəti arasında çoxlu sayda öləm və yaralananlar olub. Alayın 1-ci motor atıcı taborunun şəxsi heyəti və döyüş texnikası tamamilə sıradan çıxıb. Alay komanderinin Muavin Hovik Menukumyan və digər vəzifəli şəxs Qor Mirzoyan, həmçinin alay müdafiə zolağında mövqe tutan xüsusi təyinatlı bölmələrin komandiri Kapitan Vahab Asitryan da zərərsizləşdirilib. Bununla Bağlı Müdafiə Nazirliyi məlumat yay Azərbaycan ordusunun həyata keçirdiyi tədbirlərin nəticəsində 2-ci motor atıcı alay müdafiə sahəsində düşmənin bir bölməsi döyüş mövqelərini tərk edərək geri çəkilib. 5-ci motor atıcı alayının müdafiə sahəsində düşmən bölmələrinin şəxsi heyəti arasında çoxlu sayda öləm və yaralananlar var. Yarallar arasında bölüy komandiri Norik Ağəliyanın da olduğu bildirilir. 18-ci motor atıcı diviziyanın müdafiə zolağında yerləşən muzdulardan ibarət leqion dəstəsi fevqehtyatda çağırılmış hərbi vəzfəli döyüşlərdə iştirak etməkdən imtina edib. Məlum olub ki, ağır itkilərə məruz qalan bu dəstələr onlara təbşirləmiş müdafiə sahəsinə tabgətirməyərək kütləvi şəkildə fərari gedir. Bundan əlavə 10-cu dağatıcı diviziyanın müdafiəçi olağına gətirilmiş kəşfiyyat bölüyü də canlı qüvvə baxımından itkilərə məruz qalıb. Şəxsi heyətin 3x-ini itirən bölmə mövqeləri alaraq geri çəkilməyə məcbur edilib. Füzuli rayonu istiqamətində əks hücum keçirən düşmən bölmələrindən birinin 30 nəfər şəxsi heyəti Azərbaycan ordusunun atəş nəticəsində darmadağın edilir. 246-cı alay müdafiə sahəsində alay komandiri polkovnik Tatul Qazaryan, alay komandirinin müavini Armen Ohayan və 3-cü taborun komandiri də xüsusi tədbirlə nəticəsində zərərsizləşdirilib.